Çağırsın diyorsun. Açıp pul gelir de. Ayrılıp da. Gel Başka sen ayında Allah tanıyan var. Başka sen ayında Allah tanıyan yoktur. Allah tanıyan olsa 11 nefer orada o ay şey yaşayır. Niye gelip bakmırlar? Niye? Neye bakıflar? Ne düzeldifler? Geldiler aktılaştırdılar evin üzerine sıvak vurdular. Sıvakı evin börne tökülüştü. Niye bakmırlar? Ancaq qarınlarına işləyirlər. Həm söz cibinə, gec bir dənənizin, hamınızın eviniz yoxlanılsın. Görün bir dənənizin evinizdə çat varmı? Səni kim mənim? Bir yoxdur. Sahələrim yoxdur. Fermam yoxdur. Allah götürür. Bu da Daşkəsən rayonunun baxanları. Uşaqları çəkinir ki. Satamsın göndərəsən. Baxın, ey Azərbaycan xalqı, baxın ki, Daşkəsən rayonunda qanun yoxdur. Qanun olsa bu cür yağışın altında bu körpə uşaqları saxlamazlar. İki qaziyə hörmət qoymur Daşkəsən rayonu. Hələ deyir, xüsusi evdir. Sən mənim xüsusi evmə sən baxmırsan, sən ev verərsən bana. Hələ deyir, sığorta ilə evi. Yaxşı bahane qatdın. Bir həməli evin çıxışını azın qulaq atmışam. Dərəsə gəlmir mənə, çatmır. Hamsının ortadan var. Göndərirlər. Bax, bu cür yağışın altında Əhəd abiyev bizi burada Daşkəsən rayonunda icra hakimiyyətinin qabağında qoydu, maşına mindi, çıxdı, getdi. Heç belə düşüb yerə maraqlanmadı ki, görün bu körpə uşaqlar nə üçün gəlib bura? Nəyə görə gəliblər? Nədir dərdləri? Hamsının şəkilini çək. Çay qusab paylaşmaya göndərəcəm. Mənə hələ yuxarıq suyub bu. Özünü mənə bir tərəfiyə qoyur. Sahib müəllim özünün evini rahat deyibdir. Qırağın evindən nə işi qalıbdır ki? Çəkin şəkilim. Gəlin yanıma yığılın. Gedin nənənin yanına yığılın. Gedin nənə. Yığılın yanına. Hamınız yığılın. Yoxdana çağırın, ged ora. Mamamın yanına ged, hə. Gəl az. Uşağını da qıcağına çək. Mən qorxumdan o uşağın evin altına girəm. Çək sat paylaşıma göndərdim. Baxın, baxın, bax, icra hakimiyyətinin qabağında biz iki əməliyyatlı insanıq, ikimiz əməliyyat olmuşuq, 5 ay döy əməliyyat olduğumuz. İcra hakimiyyətinin qabağına gəlmişik, Əhəd abiyev burada, faktdır, Daşkəsən rayonunda maşına mindi, bizi heç saymadı, bu körpə uşaqları saymadı ki, bu yağışın altında qalıblar. Deyir qazi, görürsən nədir, deyir qazidir, bizlik deyil. Deyir qazidir, biz də qaziyik də, idarədə oturub qazilik eləyiblər, baxın. Cənab prezident, bax gör, qazi nətər olur. Bunlar kimi stol dalında oturur, olur, yoxsa səngərlərdə yatıb olur, yaralanıb olur.